Hamıya salam dostlar, yenidən hamınızı xoş gördük. Çoxdandır video yükləyə bilmirdim, çünki türklər demişkən internetin bok günündədim. Amma çalışdım hər halda bu videonu sizlərə təqdim edeyim. Oyun horror janrındadır. Oyunun baş dizayneri deyəsən Matt Gilgenbach. Uşaq vaxtı başına gələnləri əks eləyibdi oyunda. Onun gördüyü kabuslar falan belə. Çox danışmayayım, gəlin oyuna başlayaq, hər şey özünüz görün. Amma oyun həqiqətən qorxulu oyundur. Yəni beyni deşir. Play. Biraz oynamışam amma əvvəldən başlayacağım indi. Start from the beginning. Aha. Belə, baş qəhrəmanımız deyəsən Thomasdır. Oyun ilk baxışdan belə görürsünüz, sadə qrafikə malikdir, amma vizual cəhətdən hər şey çox super qurulub. Aha. Oyunu o qədər də çox oynamamışam. Bir balaca oynadım, çox xoşuma gəldi. Dedim, tez sizlərlə paylaşım. Arxa fondakı musiqiyə falan fikir verin. Atmosfer qatır oyunu. Qasmaq olar, hə? Bu arada Həsən Sultanlı xahiş elədi ki, bütün Facebook əhlinə salam deyim. Çatdırdım, ha? Salam bu. Aha. Bu bizim ailəmizdir, yoxsa bu Thomasdır, bu da ilk gördüyümüz qızdır. Ailəliklə dəlildir hamısı. Bədəninə üşütmə keçdim. Bu kimdir bəs? Elvis Presley-dir deyəsən. Maraqlıdır. Bura bizim oxu zalımızdır deyəsən. Kitablara baxın. Bu nədir kitabın içində? Qan belə. Psalmus. Nə dilindədir bu belə? Invenuar manus tua ornibus. Bir şey başa düşmədim. Əgər kiməsə bu dil tanışdırsa, komentdə yazsın. Maraqlıdır. İrəliyə gedək. Bu nə quşudur belə? Yatmaq olar bəs yox. Ohohohoho. Stop man. Yemə məni xahiş edirəm. Bu nədir belə? İçində. Oh! Fuck, ürəyim keçdi. Baxmaq olar bəs qana. Yox. İçində qrafikada olsa da, həqiqətən çox yaxşı təsir bağışlayır oyun. Bura yemək otağıdır deyəsən. Yeməkli qonaq otağı. Us. What the fuck? Adamı doğruyublar belə. Bir dəqiqə çölə çıxdıq. Bu deyəsən biraz artıq qaçanda doğmağa başlayır bu. Baxım. Hə, görürsünüz. Gigi səslər çıxarır. Aha. Justin Froling, Sean Robert Cohn. Bunlar kimlərdir belə bunlar? Kevin Smith.
Aha. Gabby. You're Fuck. still sleeping? You promised we'd meet for breakfast. Are you okay? You look upset. I'm sorry. بس. It's a terrible nightmare. Trent, you were dead. That's silly. I'm fine. Besides, you always promised you'd take care of your little sister. Well, that was when we were kids. Gabby. It's still true, isn't it? Why don't you try to get back to sleep? I'll wait outside. Aha. Deyəsən bilmədim həqiqətdir yoxsa kabusdur. Çünki qız ölüydü. Aha, şey qorxmağa başlayıram. Sizi bilmirəm. Bu deyəsən Hannibal'dır. Yoxsa skeletlə şəkil çəkdirib. Səsləri eşidirsiniz. My God. Yaxınlaşırıq. O da səsdir. O nə idi? A, qan. Fikir verirsinizsə, əvvəl qan yox idi burada. Təmiz idi. Oh, fu. 3 dənə diş çıxarılıb. Yeah. Aha. Deməli yenə həmin yolla gedə bilmirəm. Bu dəfə podvala düşmək lazımdır yoxsa yox? Bütün otaqları yoxlamaq lazımdır. Bura boşdur. Aha, çox gərgin oyundu amma. Eşidiniz deyir wake up. Yəni oyan. Bağlayıblar qapını. Aha, kuklalar. Atlardan elə qorxuram. Həmişə qorxulu kanallarda saata fikir verin. Nə axmaq saatdır bu? Oo. Saat 12 olanda hər dəfə yazığın başını kəsirlər. Heç bilmirəm qısa sarı gitmək lazımdır. Ay bla. Fu. Fa, kürəyim keçdi. Ayda, dəhşət də. Mən kuru gələdim yoxsa bagajı görməmişəm yox. Təzədir. Otaq boşdur. Bu ev təmiz dəlixanadır. Bəs buradan hara gedək? Gəl buranı yoxlayaq. Ups. İşıq yoxdur bəs. Ona yəni nəsə bir şey tapaqda heç olmasın.
Yəqin ki, elə olmalıdır, elə fanar tapmalıyıq. Aha. O fanara oxşamasa da idarə eləyə. Vada! Bu deyil, qaqaş deyil bu. Bu niyə özünü öldürüb? Ayda, mənim başım qarışdı. Biz burdan çıxaq. Ayt! Qaralıq istəmirə. Oy, bilə! Gəlmə, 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 gəlmə. Gəl. Fuck. Qabi, lənətə gələsən səni. Köpək qızı. Zəhri mare. Fu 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 fu. Pap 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 pap. Qorxmayın, hər şey yaxşıdır. Əsas odur qaranlıqdan çıxdıq. Ağlıma belə bir şey gəldi, bəlkə əlimizdə fanara oxşayan şam var. Podval qaranlıq idi, yadınızdadır. Bəlkə düşək ora. Çox həyəcanlı oyunda. Çox az belə bu tər oyunlar olur ki 2D qrafikalı adamı atmosferdə saxlaya bilsin. Çox kreativ yaradılıb oyun. Kimsə doğrayıblar. Bu niyə damarını doğradı? Ayda. Aləm qarışdı bir-birinə. Aha, baltanı götürməliyim deyəsən. Yaddan çıxdı. Qabinin getdiyi yoldur bura. Çox o nə idi? İşıqlar keçdi. What the fuck? Qaranlıq istəmirəm. Arxaya getməyə qorxuram. Dəhşət deyə. Zəhrim ağır. Kişi ol da. Kişi ol. Kimsə yaxınlaşır, fikir verin. Hayda. Əkisin, qaydəlindəki baltayla qoy ağzının üstünü. Qapını açmalıyım edə. Bля, qabi deyil bu. Yaxına getməyə qorxuram. Bir şey olsa balta ilə vuraq sən üstünə. Bля! Bilirdim o gözlərini açacaq amma yenə qorxdum. Oh.
A, bu nə otaqdır belə? Qabi deyil bu. Deyəkən, bunun başında belə torba var, amma üzünə baxanda torba yox olur. Dostlar, düşünürəm burada yekunlaşdıraq. Çünki videonu tez yükləyə bilim. İnşallah qismət olsa ikinci hissəni çəkərəm. Siz də videonu bəyəndinizsə like eləyin. Fikrinizi kommentdə yazın, bəyəndinizmi yoxsa yox. Əslində hələ bu oyunun heç 5% deyil, amma olsun. Əgər istəsəniz yenə arxasını çəkərəm. Amma oyunu oynayacağım, çünki çox maraqlıdır, həqiqətən qəşəngdir. Belə, özünüzə yaxşı baxın. Allah'a emanet olun, sağ olun. Bye bye.